Məlikov adına 11 nömrəli 11-lik musiqi məktəbinin xalq çağırıq alətləri üzrə saz müəllimi Nuriyev Emil bu günləri 5-ci sinif şagirdim. Sadəcə 2 anla onlayn dərs sisteminə başlayırıq. Artıq biz neçə dərsdir ki, onlayn sistem üzərindən dərslərlə məşğuluq. Bu günlərdə dərsimizin ardını davam edirik. İkram, biz axırıncı zaman nə dərs keçdik sənə? Hansı var keçdik? Ruhani keçmişdi məlim. Başla Ruhani, nə öyrəcəmsənsə onu ifa ilə ardında davam edək. Başla. Oldu. Bu günden çektiği olan hafızını tekrar atmak için.